Yoldaşımla tələbəlik vaxtından böyük bir eşq yaşadıq və bəzi çətinliklərdən sonra şükür ki, qovuşduq. El adəti ilə toyumuz oldu. İkimiz də çox xoşbəxt idik. Amma yoldaşımı sevməyimə baxmayaraq, toy gecəsindən sonra məndə yaranan şiddətli qorxularımı yenə bilmədim. Uzun müddət cəhd göstərsək də, hər dəfəsində eyni uğursuzluqla qarşılaşırdıq. Yoldaşım mənim qorxularımı çox səbirlə, anlayışla qarşılayaraq düzələcək deyə məni sakitləşdirirdi. Amma kənardan verilən uşaq niyə yoxdur, biz nəvə istəyirik kimi ənənəvi suallar məni çox yükləyirdi. Ailəmizə söz-söhbətlər salırdı. Evləndiyimiz gündən yaranan bu problemimizi böyüklərdən gizlətdiyimiz üçün cürbəcür yalanlar danışmağa məcbur olurduq. Gizlətdiyimə görə də heç kimdən bu barədə məsləhət ala bilmirdim. Əslində dərk edirdim ki, cinsi əlaqə qorxulu deyil. Qorxulu olsaydı, bunu heç kim edə bilməzdi. Yoldaşım da məni başa salırdı. Səbirli və anlayışlı olsa da, bəzən o da məni əsəbləşirdi. Deyirdi ki, özünü naza qoymusan, ərköyünlük edirsən, amma onu inandıra bilmirdim ki, bu məndən aslı deyil. Mən də istəyirəm ki, bu məsələ həll olsun. Mən də bütün qadınlar kimi rahat əlaqədə ola bilim, yoldaşımı xoşbəxt edə bilim, balalarımız olsun. Hər gecə ağlayaraq yatmaq, gözəl xəyallar qurub, sevərək evləndiyim adamdan boşanmaq istəmək düşüncələri məni hər gün daha dərin depressiyalara salırdı. Yoldaşımla getdiyim həkimlərin mənə köməyi dəymirdi. Psixoloqlar, ginekoloqlar gəzdim, alınmadı. Ümidim hər yerdən üzülmüşdü. Bir gün yaşadığım problemin nə olduğunu internetdə araşdırarkən, təsadüfən qarşıma vaginizm üzrə mütəxəssis olan Günay Hacıyevanın xəstələrinin təşəkkür paylaşımlarını gördüm. Oxudum. Gördüm ki, təşəkkür məktublarını yazan qızlar da mənim kimi problemlər yaşayırmış. Öyrəndim ki, bu xəstəliklə mən tək deyiləm. Və bu xəstəliyin müalicəsini ölkəmizə 6 ildir ki, doktor Günay Hacıyevə gətirib. Bu sahədə kifayət qədər təcrübəsinin olması məni ürəkləndirdi və düşündüm ki, Günay doktor mənə kömək edə bilər. Yoldaşımla danışdım və Günay doktorun qəbuluna düşməyə qərar verdik. Günay doktorun qəbuluna gedəndən sonra onun səmimi münasibəti, xoş davranışı və yanına təşəkkürə gələn mənim kimi sağalaraq gələn qızları görəndə çox sevindim və doğru ünvanda olduğumuzu anladıq. Müalicəyə başladığımız gün etiraf edirəm, içimdə ümidsizlik var idi, çünki çox uğursuz müalicələr almışdım. Amma Günay doktorun 3 saat sürən xüsusi müalicəsindən sonra vaginizm xəstəliyindən tam azad oldum. Yoldaşım da, mən də çox xoşbəxtik. Yoldaşımın mənə baxışları dəyişdi. Artıq mən də özümü qadın kimi hiss edirəm. Qadın xoşbəxtliyinin nə olduğunu Günay doktorun sayəsində bildim. Daha nə qorxum var, nə sıxılmalarım, çox rahatam. Daha mən də bütün qadınlar kimiyəm. Sevincimin həddi hüdudu yoxdur. İnşallah artıq hamiləlik haqqında düşünürəm. Doktoruma sonsuz təşəkkürlər. Demək ki, vaginizm mənim alın yazım deyilmiş.